Bu kənddə təmiz olmalıdır meyxana. Balımı pesoqla qarışıq vermərəm. Nə olsun ki, maşlağandır meyxana, amma ki sadəyəm, acıq vermərəm. Ay əmoğlu, mən də elə sadəyəm. Özümə yalandan yaraşıq vermərəm. Başım çıxmır, kim buna qaymaq deyir, mən buna hep anca qatıq vermərəm. Mən o bankəni qoyaram qabağıma, amma yemək üçün əlbə qaşıq vermərəm. Mən qatığı bol eləyərəm sən üçün, o da qənaət azacıq vermərəm. Qatıq nədir, söz deyərəm qızıldan, camaata bəhrin də sınıq vermərəm. Mən adamam, bir sifətim var mənim, ilan kimi ildə qabıq vermərəm. Bir sifətim var ki, yanındayam mən. Torba tikənsənsə qıyıq vermərəm. Hələ sən də gözümün üstə yerin var, isti gələr çay bıylıq vermərəm. Mən öz oğluma verməsəm tərbiyə, xalqın uşağına tapşırıq vermərəm. Mənim uşağım ayaq yalına gülsə, mən ona il yarım çarıq vermərəm. Maşlağa hörmət elədi Pünhan dedi. Mən özümə alqış qabarıq vermərəm. Krilovu əzib yanıma gələrsən, naxadı düzəldərəm, batıq vermərəm. Nə üçün batıq verim sonra düzəltdirim? Mən malımı qırıq-qırıq vermərəm. Çalışıram ki, hamı mehriban olsun, mutuləlıq eləyib qıcıq vermərəm. İstəyərəm öz bazarığını tapsın. Kiməsə özümdən bazarıq vermərəm. Belə də saqqızımı oğramayıblar mənim, belələrinin əlinə qılıq vermərəm. Mənə bir adam desə ki, kömək eləyəylər. Tutmaq öyrədərəm, balıq vermərəm. Erməni kimdir bəyəm kişi olsun, məndən olsa oğraşa bığ vermərəm. Dağ kimi əsgərlərimiz var bizim. Görsün alırlar məni yığ vermərəm. Sən necə aydına ustad deyirsən, hələ mənimdir vüqar çapıq vermərəm. Gah Rəşada, gah Vüqara qaçmasa, bunun təxəllüsünə aşıq vermərəm. iPhone 17 almışam sənin üçün, papovkası ilə bu açıq vermərəm. Telefonu kodla verərəm mən sənə. Amma belə ekranı vermərəm. Ekranı yanıq vermərəm. Amma sənə ekranı yanıq vermərəm. Mən kişiyəm, ey kişiyəm, nömrə məxsusdur özümə, hələ çatana yanıq-yanıq vermərəm. Lap oxşayır parıldayan ulduza. Mən də ay bala əli hər çatan qıza məhəbbətimlə qarşılıq vermərəm. Əgər bu qız məni çox istəyirsə, bu qız mənim nömrəmi istəyirsə, mən kimi olmasa arıq vermərəm. Balaylı öyrəşibdir əl dəyməyə. Harama toxunsun da qıdıq vermərəm. Dişimi düzəltdirəndə Atif dedi, qoxməgindən dişimi mırıq vermərəm. Balalıya o gün bir qız deyirdi. Mən sənə olsam da Ay Pünhan, o qızın minnəti olsun, amma mənim də ortalıq vermərəm. lazım olar elə küsərəm bunu ilə. Öz tərəfimdən barışıq vermərəm. O gün mənə uduzubdur qumarda, deyir olsa yuxarılıq vermərəm. Uduzmuşam qaytararam yerində. Mən axı yalandan danışıq vermərəm. Birdən mən bu qarın yerində olsam, millətə nakam ayrılıq vermərəm, millətə nakam ayrılıq vermərəm. Mən sənə göz versəm işıq vermərəm. Mən sənə göz versəm işıq vermərəm.